Doğma yurda qayıdan sakinlər bu günü illərdir gözlədiklərini bildiriblər. Həsənli kənd sakinlərinin sözlərinə görə doğma yurda qayıdacaqlarına həmişə inanıblar. Bugünkü işlərin həqiqi hüddu yoxdur. Həddi hüddu yoxdur, yəni sevinirik. Bugünkü gün vətənə qayıdırıq. Allah Taala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Allah ölkəmizi qorusun. Çox sevincəliyəm. Çox gözəl günümüz var bugün. 33 ildə çox əziyyətlər çəkmişik. İndi çox xoşbəxtəm. Ailəliklə bir yerdir. Çox sevincli günümüzdür, çox sevinirik, torpaqlarımıza qayıdırıq. İnşallah bu balaca balanın ilk ad günü Ağdərədə qeyd edəcəyik. Qeyd edək ki, hazırda Qarabağ və Şərqi Zəngəzurda bura köçürülən keçmiş məcburi köçkünlərlə yanaşı ümumilikdə 43 mindən çox insan yaşayır. Bugün Ağdərə rayonunun Həsənli kəndi ilə yanaşı Ağdam rayonunun Sarıcalı kəndinə də sakinlərin qayıdışı olub. İndiyə qədər Ağdərə rayonunun Həsənli kəndinə cəmi 130 ailə və ya 452 nəfər, Ağdam rayonunun Sarıcalı kəndinə isə cəmi 186 ailə və ya 775 nəfər köçürülüb. Qeyd edək ki, Ağdərə rayonunun Həsənli kəndinə və Ağdam rayonunun Sarıcalı kəndinə yola salınan növbəti köç karvanı artıq bu kəndlərə çatıb. Açarlar sakinlərə təqdim olunub.